Gənclər və İdman Nazirliyinin təşəbbüsü ilə keçirilən Qəhrəmanlarımızı Tanıyaq və Tanıdaq təbliğat kampaniyası bu dəfə Şirvan şəhərində. Gənclər milli qəhrəmanlarımızı tanıdan kitablarla, Azərbaycanın qəhrəmanlıq sərnaməsinə yazılan hadisələrlə tanış oldular. Tədbirə milli qəhrəmanlarımız, qazilər, aprel döyüşlərinin iştirakçıları da qatıldılar. Gənclərə gecə-gündüz vətənin keşiyində duran döyüşçülərimizin şücaətlərindən danışdılar. Kifayət qədər xalqımız əsrlər boyudur bu qəhrəmanlıq nümunələri bəxş edib tariximizə və təbii ki, indi müasir dünyada da bu proseslərin bir şahidi oluruq. Kifayət qədər milli qəhrəmanlarımız var, aprel döyüşçülərinin qəhrəmanları var, digər Qarabağ, belə deyək, ümumilikdə qazilərimiz var. Bunların hər birinin keçdiyi həyat yolu, hər birinin keçdiyi döyüş yolu bugün gənclər üçün bir örnəkdir, nümunədir. Gənclərə vətənpərvəli hissinin aşılanması və milli qəhrəmanlarımızın gözəl nümunələrinin örnək kimi təbliğ edilməsi vətəndaşlıq tərbiyəsinin ən önəmli istiqamətlərindən biridir. Mən çalışacağım ki, öz yaşıdlarım və müəyyən topluluqlar arasında bu layihəmizi, qəhrəmanlarımızı təbliğ edəyəm. Bilmədiyimiz məlumatları da əldə etdik və istərdik ki, onları öz bildiyimiz məlumatları da gənclərimizlə də bölüşək. Azərbaycan ordusu illərdir ki, məkirli bir rəqiblə səngərdə üz-üzə dayanıb. Sayıqlığı bir an belə itirmək olmaz. Vətənin xidmətində duran gənclər ordu sıralarında bir-birini əvəz etdikcə, həm də döyüşkənliyi, yenilməz ruh yüksəkliyini bir-birinə ötürməlidir. Bu mənada qəhrəmanların təcrübəsi misilsiz nümunədir. Biz vətən yolunda canlı qurban vermiş şəhidlərimizin xatirəsini yaşatmalı, qazilərimizdən gerçəkləri öyrənməliyik. Beləliklə, qəhrəmanlarımızı tanıyaq və tanıdaq aksiyası davam edir. Zaman kimin ədalətli döyüş, haqq savaşını apardığını əlbəttə göstərəcək.